Fransanın kolonyal siyasətini təbliğ edən və bu ölkənin 3 okean və 5 qitədə mövcud olduğunu iddia edən Manuel Vals'ın Azərbaycana qarşı növbəti dəfə səsləndirdiyi cəfəng iddialar Fransanın həmin xalqlar arasında dayaqlarını itirməsi ilə barışmadığının növbəti təzahüründən başqa bir şey deyil. Rəsmi Bakı Fransa tərəfinin dənizaşırı ərazilərdəki uğursuz siyasətini, kolonializm keçmişini davam etdirmək səylərini örtbasdır etmək üçün Azərbaycanı ittiham edərək təkrar səsləndirdiyi əsassız iddiaları qətiyyətlə rədd edir. Azərbaycan tərəfi bildirir ki, Manuel Valls növbəti dəfə Azərbaycanı Fransaya qarşı güya hibrid müharibə aparmaqda, habelə dəniz aşırı ərazilərdə müstəqillik tərəfdarlarını dəstəkləməklə Fransaya xarici müdaxilədə günahlandırmasının heç bir əsası yoxdur. Fransanın öz strateji maraqları müzakirə mövzusu olduqda fikir azadlığı, müstəqillik kimi anlayışları da qurban verməyə hazır olduğunu nümayiş etdirməsi əslində bu ölkənin ikili standartlar yanaşmasından xəbər verir deyə rəsmi Bakı bildirir.